Hoş gördük hər kəsi yenidən dəyərli izləyicilər, dəyərli avtomobil sürücüləri, dəyərli dostlar. Bu günləri mövzuda kənar bir iş gəlibdi bizə. Gördüyünüz kimi indi sizə təqdim edəcəyim iş hansı ki avtomobil mövzusuna tamamilə başqa bir mövzudur, tamamilə başqa bir işdir. Sadəcə olaraq bacarıq olduğuna görə məni məsləhət görüb mənim yanıma göndəriblər bu işi görmək üçün. İndi isə sizi həmin işlə tanış edim. Gördüyünüz kimi bizim avtoservisdir və bu servisdə mən burada gördüyünüz kimi burada bu işi görəcəm. Hava istidir, amma mən gördüyünüz kimi paltarı geyinmişəm, çünki svarka edəcəm. Svarkam da buradadır. Qollarım yanmasın deyə, svarka qollarım yandırmasın deyə, gün yandırmasın deyə. İndi də gəlin sizi təqdim edim, sizə təqdim edim həmən işi, bu iş nə olan şeydir. Bu şlaqbaumdur, sxemada quraşdırılır. Normal pul vədilərinə görə qəbul etdim bu işi. Və bunun avadanlıqları da adıdır, bax belə. Gördüyünüz kimi roliklərdir, reyslərdir. Həmən o darvazanın, həmən o qapının, məsələn, hər hansısa girişidir, elektron avtomatik qapıda gördüyünüz kimi motoru da hansısa buradadır. Bunun üçün reysidir, reysdir bu. Və burada artıq karkazını qurmuşam. İndi isə iş getdikcə hər hissəsini sizə hissəsi göstərəcəm. Artıq mən strilasını düzəltmişəm. Bu qapı kimi də sayıla bilər. Həmən o putla işləyən qapının. Bu tam hazır olanda görəcəksiniz necə olan bir şeydir. Tokla işləyir, elektron motordur. Hətta təhlükəsizliyi də var. Çıxıb girərkən orada deməli bu qapının ağzında nəsə avtomobil, nəsə bir obyekt olsa, nəsə kimsə də dursa, o avtomatik olaraq dayanır və geri qayıdır. Dünən düzəldə bilmədim, bugün artıq ertəsi gündür. Çünki mən avtomobil ustasıyam. Boş vaxt olanda bu işləri görürəm. Strilanın fərqi yoxdur. Strila ola bilər 5 metr, ola bilər 4 metr, ola bilər 7 metr. Baxır, qurlaşdırılan obyektin hansısa da bir yol girişinin eninə. Əsas hissələrdən biri olan isə reysdir. Hansı ki, gördüyünüz kimi içi yarıqdır bunun və alt tərəfinə alt tərəfdə durur bu. Bunun içində roliklər duracaqdır. Rolik reysdir. Hansı ki, qapı bunun üstünə gedib gəlir. Bunun ara məsafəsi 30 sm-dir. 40 da eləyə bilərsiniz, 50 də eləyə bilərsiniz. Neçə santimetr olsun. Artıq strilanı qutardıq, gördüyünüz kimi. Bütün şovların hamısını getmişik, şovlara da baxa bilərsiniz. Bəkə. Baxın, belə bir qolok var. Çox gözəl bir şey yapışır. Burası var, qalırız. Svarka edərkən belə bir kaska yatırdılar mənə. Əvvəllər mən o köhnə bu kaskalarla işləyirdim, o qara şüşəli, amma gördüyünüz kimi bu işıq düşərkən ekran qaralıb, insə göstərədən də işləyirdim. Əziz və dəyərli izləyicilər, gördüyünüz kimi artıq bizim strilamız hazırdır.
Orada bunun asnobaniyası var. Bu başa salım size, bu nədir? Axırda tam video qutarandan sonra tam bu işi qutarandan sonra görəcəksiniz. Gördüyünüz kimi bu roliklər hansı yerləşdir. Bunları keçib indi bağlayacaq kim burada. Həmən bu res, bu darvaza, yolu ki bu res, bu buranın deşiyi görürsünüz de bu. Bu isə girir bunun burasına, sökün məsələ. Buraya girir. Ya bu kapıdır. Elə təsəvvür edin ki, bak bu buradan, bu hissədən ora kimi taxtanı gözlədə orada yerdir. 6 metr yarımdır, bu darvazadır bu hissə. Bu tokla işləyir var. Bu şestrinalar, indi bunların hamısını göstərəcəm sizə. Dənə və dənə. Gördüyünüz kimi belə bir formada durur. Motor işlədikcə bunu aparır. Və biz bunu bu şestrinaları hamısını bunun şilistləri, bunun bölmə tərəzi ilə bağlayacağıq. Bot yerlərini görürsünüz də burada. Hamısını bağlayacaq. Motor işlədikcə bu darvazanı irəli aparacaq. Hələ ki iş davam eləyir. 1.70 sonra 40 yerlər 58 yerdən roluka gedər. Roluka gedər. Rolukun üstündürü 72 sm. Biri bu tərəfində, biri bu tərəfində durur. Təkərəkdir. Bu ona görədir ki, bu o tərəfə, bu tərəfə getməz. Yəni, bax, bunun bu hissəsini saxlayır. Belə əylən hissəsini qorunur. Əzizlər, artıq gördüyünüz kimi biz qurtardıq. Sadəcə olaraq mən tam hər bir anı çəkə bilmədim, sizi göstərə bilmədim. Biz sabaha kimi işləmişik, sabaha kimi bunu işlədik, qurtardıq, təfi verməliydik. Hətta saat artıq 5-di, 6-nın yarısıdır. Mən getdim kompüterin qabağında oturdum üçün, orada çoxlu rəylər gəlib, hətta bir nəfər məndən inciyib. Samir üstəyə deyir, WhatsApp-la sual verdi, mənə cavab vermədi. Yəqin ki, baxanda özünü bilər kimdirsədir. Qardaş, mən boş vaxtım olsa, yəqin ki, hamıya cavab verirəm mən. Cavab verməsəm, o nömrəmdə oraya qoymalım, onu dəqiq bilin. Gördüyünüz kimi qurtardıq. Bu, sizə indi başa salacağım, bu nə olan şeydir. Deməli, bu darvazadır, belə bir KPP darvazasına oxşuyur, baxın. Bax, belə gedir, gəlir. Bunu nə aparır, nə gətirir, göstərəcəm sizə indi. Bunun hamısını mən sıfırdan düzəltdim. Bu da hansı zakaç çıxdı, kömək eləyir, kask eləyəcəkdir indi bu rəng buranı. Deməli, gördünüz kimi belə bir dişli reyka var. Bu reykanı bura bağlayırıq, yuvarmada. Bunun qapısı var. Deyim ha? Deyir, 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 deyir. Pakarız biz. Deyim ha? Pakarız biz. Burada gördüğünüz gibi bu sitede motor var. Motor bu dişli dişli şeftinalı. Bir de motor. Hadi bakalım. Bu belə bir şeydir. Qapı bu hissədədir. Bunun burasında da, burasında. Bu hissəsində belə bir kamera olur. O, burada. Burada belə bir kamera olur. Kamera, foto fotoda çıxdı o. Yəni ki, bu bağlanarkən burada adam olsa, otomatik olaraq geri qayıdır. Bizim belə gələrkən arasında adam olsa qayıdır, dayanır və geri qayıdır. Belə bir qurubudur. Və yekməsə də lazım olar, ev Azərbaycanda hərəsə quraşdırarlar, eləyərlər. Bakın, çəkim görsədim. İndi bunu gördünüz kimi plüzatətə hazırlamışıq, rəhliyəcəyik. Sabah kimi yatmamışıq, bunu təhvil verməliyik bu günləri. Zakaçlıq budur, bu da kimisə aparırsa da quraşdırmalıdır, bu olan dimalarda uçurub. Adı Beraz Bazıvatil Rüzavçin, yəni pas aparandı. Görürsünüz, bunun üstünə çəkibdir hər yerinə.
bir dənə pas qalmır, elə bir detal təzə-təzə edir, təp-təzə. Tam yeniləşdirir detalı. Sonra siləndən sonra tam dəmir çıxır altından, paslanmır. Sonra rəhliyiz. Bu qədər. Hələlə ki, sağolaşırım sizdən. Avtomobil mövzusunda yenə görüşərik. Çoxlu videolarım var, montaj eləmək lazımdır. Vaxtım yoxdur montaj eləməyə. Sığmanızı qulaşdırmışam, məlum karakko söhmüşük, bunların hamısını montaj edib yükləyəcəm, baxarsınız. Hələlik videomuza baxdığınıza görə təşəkkür edirik. Sizə kanalımıza abunə olmuşsa da abunə olun. Videomuzu xoşunuza gəldisə də bu video bəyənin, like verin, xoşunuza gəlməsə dislike verin. Və videomuzu sosial şəbəkələrdə paylaşın ki, hamı bilsin, hamı görsün belə bir videonun olduğunu. Hələlik gələn videolarımıza qədər.